Realda qida davam edir, sualım var rubrikasını izləyirsiniz. Hazırlanan qida məhsulların saxlanılması haqqında danışmışıq. Yeməkləri necə saxlamalıyıq? Cavabını izləyək. Tövsiyə olunur ki, hazırlanmış, yəni xüsusilə də risk qrupuna daxil olan qida məhsullarının hazırlanmış yeməklər süfrədə 2 saatdan artıq saxlanılmasın. Hazırlanmış qida məhsulları saxlanıldıqda belə düzgün şəraitdə saxlanılsın. Düzgün şəraitdə saxlanılma dedikdə nə nəzərdə tutulur? Qida məhsulları hazırlanır və otaq temperaturuna qədər soyudulduqdan sonra soyuducuya qoyulur. İsti şəkildə soyuducuya qoyulma rütubətin artmasına gətirib çıxarır ki, hansı ki yeməklərdə rütubət artdıqca zərərli bakteriyaların, zərərli mikroorqanizmlərin inkişafı üçün bir əlverişli şərait yaranır. Və bu əlverişli şəraitdə zərərli mikroorqanizmlər daha sürətlə çoxalır və nəticədə yeməklər daha tez xarab olur, daha tez bayatıyır. Və bu cür qidaların da təbii ki, qəbulu orqanizmdə hətta qida zəhərlənməsinə qədər gətirib çıxara bilir. Elə mikroorqanizmlər var ki, qida məhsullarında hər hansı bir dad və yaxud da qoxu dəyişiminə səbəb olmadan qida zəhərlənməsinə gətirib çıxara bilər. Bu cür mikroorqanizmləri daşıya bilən qida məhsullarına biz dəniz məhsullarını, süd məhsullarını, tort, müxtəlif şirniyyatları da misal gətirə bilərik. Ona görə də istehlakçılara, istifadəçilərə tövsiyə olunur ki, birinci növbədə nə vaxt hazırlandığı məlum olmayan qida məhsullarını, yeməkləri istifadə etməsinlər. Və ikinci növbədə hazırlanmış qidalar düzgün şəraitdə, bir qədər əvvəl qeyd elədiyim kimi düzgün şəraitdə, düzgün temperaturda saxlanılsın.